hattıma yol açır. İgid asker vatan için yaşayır. İyun Silahlı Güveler Günü'dü. 1918 yıl iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk müntəzəm hərbi hissə Əlahiddə Azərbaycan Korpusu yaradılıb. Həmin il may ayının 28-də qəbul edilmiş istiqlal bəyannaməsində qeyd edilir ki, Azərbaycan özünü xarici müdaxillərdən müdafiə etmək, daxili düşmən qüvvələrini zərərsizləşdirmək üçün nizami orduya malik olmalı, özünün silahlı qüvvələrini yaratmalıdır. Hökumət tərəfindən 25 min nəfərlik ordu yaratmaq vəzifəsi irəli sürüldü. Avqustun 1-də Azərbaycanın Hərbi Nazirliyi təsis olundu. İlk müdafiə naziri isə Xosrov bəy Sultanov təyin edildi. Azərbaycanda ilk hərbi parad 1919-cu ildə Bakıda indiki muzey mərkəzinin yerləşdiyi ərazidə keçirilib. Qısa müddətdə Milli Ordu Osmanlı Dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni bolşevik işğalından azad edə bilmişdi. 1920-ci ildə Azərbaycan Sovet işğalına məruz qaldıqdan sonra Hərbi Nazirlik ləğv olundu. Ordumuzun 15 generalı bolşeviklər tərəfindən güllələndi. 1991-ci ildə dövlət müstəqilliyinin bərpasından sonra Azərbaycan ordusunun yaradılması haqqında qərar qəbul edildi. Ulu Öndər Heydər Əliyevin 1998-ci il 22 may tarixli qərarına əsasən 26 iyun Silahlı Qüvvələr Günü elan olundu. 2011-ci il İyunun 26-sında Bakıda Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyev iştirakı ilə Silahlı Qüvvələr Günü və Müstəqilliyin Bərpasının 20-ci illiyi münasibəti ilə müasir Azərbaycan ordusunun hərbi paradı keçirildi. Daha sonra hərbi parad 2013-cü ildə Silahlı Qüvvələr Gününün yaranmasının 95-ci illiyinə həsr edildi. Növbəti parad isə 2018-ci ildə ordumuzun 100 illiyinə həsr olundu. Azərbaycan ordusu bu gücünü 2016-cı ilin aprel ayında bir daha süqut etdi. 1994-cü il may ayının 12-sində cəbhədə rəsmən atəşkəs elan olunmasına baxmayaraq, ermənilər hələ də atəşkəs rejimini pozmaqda davam edirdilər. Lakin Azərbaycan ordusunun qəhrəman əsgərləri ön xəttdə düşmənə layiqli cavab verir, işğalçı ordunun təxribatlarının qarşısını qətiyyətlə alırlar. 2016-cı ilin aprelində Azərbaycan ordusu Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə yenidən düşmənə öz gücünü göstərdi. 2016-cı ilin aprelin 2-sində Ermənistan ordusunun təxribatlarına cavab olaraq Azərbaycan ordusu sürətli əks hücum əməliyyatı ilə düşməni ağır məğlubiyyətə uğradaraq Füzuli, Cəbrayıl və Ağdərə rayonlarının işğal altındakı ərazilərinin 2000 hektardan çox hissəsini azad etdi. Həmçinin minlərlə hektar ərazi Azərbaycan ordusunun tam nəzarətinə keçdi. Azərbaycan ordusu 4 günlük aprel döyüşləri ilə xalqımıza yenidən qələbə sevinci yaşatdı. Azərbaycan ordusu beynəlxalq terrorizmə qarşı mübarizədə fəallıq göstərir. Ölkənin sülh-müharibəli qüvvələri Əfqanistandakı koalisiya əməliyyatlarında iştirak edir. Bir sözlə, böyük tarixi olan Azərbaycan ordusu işğal altındakı torpaqlarımızı azad edərək qələbə sevincini bizlərə yaşatdı. İnanırıq ki, qələbə əzmi xidmət edən ordumuzun şəxsi heyəti işğaldan azad olunmuş torpaqlarımızın bütün gücü ilə qorunub saxlaması üçün əzm göstərəcəkdir. Bu isə Azərbaycan ordusunun dövlət qayğısına, xalq sevgisinə ən düzgün cavabı olmalıdır.